Sumqayıtdan Türkiyəyə növbəti yardım göndərilib. Sumqayıt şəhərindən qardaş Türkiyə yardım kampaniyası davam edir. Bugün də şəhərimizdən 2 ədəd tır yola salınır. Tırların hər birinin üzərində 2 ədəd konteyner var. Konteynerlərin Türkiyəyə boş getməməsi üçün içərisinə ərzaqlar və digər ləvazimatlar doldurulub. Bildirək ki, gələn həftə ərzində də bu yardım kampaniyası davam edəcək. Daha 14 konteynerin göndərilməsi planlaşdırılıb. Türkiyədə baş vermiş zəlzələdən zərər çəkənlərə dəstək məqsədi ilə Sumqayıt şəhərində həyata keçirilən humanitar yardım kampaniyası davam edir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov yola salma mərasimində iştirak edib. Məlumat verilib ki, Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən insanların müvəqqəti yaşaması üçün hazırlanmış 22 ədəd modul tipli konteyner evlərdən növbəti 4 ədədir. 175 min manat dəyərində olan humanitar yardım bu gün yola salınır. Artıq belə evlərin 4 ədədi bir neçə gün bundan əvvəl və 230 min manatlıq humanitar yardım Türkiyəyə yola salınıb və bildirmək istəyirəm ki, artıq göndərilən o humanitar yardım təyinatı üzrə yerinə çatdırılmışdır. Bugün isə belə modul tipli konteyner evlərin 4 ədədir və 175 min manatlıq humanitar yardım birbaşa Sumqayıt şəhərindən Türkiyəyə yola salınır. Bir həftə ərzində növbəti 14 ədəd belə modul tipli, hər tərəfli şəraiti olan, ən azı 8-10 nəfər insanın yaşaması üçün nəzərdə tutan belə evlərin və 380 min manatlıq növbəti yardımın Türkiyəyə yola salınması nəzərdə tutulub. Onu da bildirək ki, şəhərin müxtəlif ərazilərində yardımların toplanması üçün xüsusi məntəqələr yaradılıb. Hadisə baş verən ilk gündən sumqayıtlılar yardım toplama məntəqələrinə axın edirlər. Burada yataq dəstləri, isti paltarlar, uşaq bezləri, təmizlik ləvazimatları, konservləşdirilmiş qidalar, zəruri quru ərzaqlar, eləcə də digər yardımlar təyin olunmuş məntəqələrdə çeşidlənib və qablaşdırılır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.